Doğru olan fikirləri müəyyən edək. Demək, bir-bir oxuyaq. Qışma buzluğu, sakit və qırmızı dənizin sahiləri kiçilir. Bildiyimiz qədərilə okyanların içərisində sakit və qışma buzluğu okyan səasi kiçilir və eyni zamanda ə, tavaların hərəkətinin əsərində araq dənizi qapanır, qırmızı dənizin sahəsi böyüyür. Demək ki, bu bəndimiz Qırmızı dənizi səf olduuğuna görə yanlışdır. İki müasir materiklər və okeanlar Mezoerasın yarında bəli, Mezoerasında müasir həm materiklərimiz, həm də okeanlarımız formalaşıblar və demək ki, bu doğru bənddir. Maqnit meyl bucağı 11.5 11 dərəcəyə bərabər. Bəli, e, maqnit meyli bucağı 11.5 11 dərəcə doğru bənddir. Dörd ölkəmizin qərb səsi qeyri-filiz, şərq səsi filizli ehtelar zəngindir. Bu əksinə olmalı idi. Ölkəmizin əksinə qərb tərəfi filiz, şərq tərəfi daha çox qeyri-filiz zəngindir. Demək ki, yanlış bənddir. 5 böyük Qafqaz dağları üçün dövrün vulkan çökünləri daha çox Raskandir. Meta böyük Qafqaz dağlarında Azərbaycan əsində heç bir vulkan çökünün rast gəlinmədiyindən bu variantda yanlış bənddir. Riskamızın 18 faizi dəniz səviyyəsinin aşağıda yerləşir. Bəli, ölkə arasının 18 faizi 0-27 arasında yerləşdiyinə bu da doğru bənddir. Demək ki, doğru bəndimiz 2, 3 və 6 bənddir olacaq. Sualı sizlər üçün izah edir. Coğrafiya müəllimi Asif Əliyev